Salam, hər vaxtınız xeyir olsun, hörmətli və dəyərli izləyicilərimiz. Bir çoxlarımız soruşurdu bu saxlama qablarının qiymətini. İndi deyəcəm, bugün sizə göstərəcəm ana-bala çaydanları, bıçaq dəstlərimizi, padnos dəstlərini. Həmişə göstərəm, onu göstərməyəcəm. Boş qabları göstərəcəm, bir də rus mallarına aid nə varsa hamısını göstərəcəm bizim dükanda. İndi mən sizə göstərim bu saxlama qabını, dörtlüdür. 16 santi, 14 santi, 18 santi. Yani ölçüleri bunlardır. Qiyməti 4'ü bir yerde 14 manatdır cəmi. Yani yaxşı qiymətdir. 3'ü bir yerde qiyməti 10 manatdır. 5'ü bir yerde qiyməti 6 manat endirimdədir. Saxlama qabı belə bir ölçü. 3 ölçüdə qabı var. Qiyməti cəmi 12 manatdır. Bir də belə bir 3 eyni ölçüdə olan qabı var. Qiyməti 10 manatdır. Belə bir. Bunun rüsumkaları da var. 3 rüsumkadadır. Yəni Instagram səhifəmizi izləyənlər bilir. Görübdür. Qiyməti 7 manatdır. Böyründəkinin qiyməti 8 manatdır. Bu yaşıl qapaqlının, göy qapaqlının qiyməti 5 manatdır. 3-ü bir yerdə. Bir də belə bir şey var. Bunu bilirsiniz, Şəzada yemək aparmağa yaxşıdır. Ağzı belə kip bağlanır. Qiymət 3-ü bir yerdə 12 manatdır. Belə bir şey var. Pastavka 3 dənə. Pesok qabını ən çox yarayır bu. Qiyməti 15 manatdır. Bir də bu var. 4 ölçülü qab. Burası kalçuqdur. Şişə materialdan 4-ü bir yerdə qiyməti 20 manatdır. Belə bir saxlama qablarımız var. 7 ədəddir. Qiyməti 35 manat. Bu rüsumka var. Bir də eyni modelin bu rüsumkası var. Bir də belə bir şey var. Qiyməti 40 manatdır. 7 ədəddir. Rüsumkasını yaxından bunu mən çəkim sizin üçün. Bunların hamısının qapağında rezum var. Yəni içində nə isə olsa bağın görsüz düşmür qapaq. Yəni içindəki də dağılır. Kip bağlanır ağzı. Belə bir şey var. İndi ora boyum çatmır, belə çəkəcəm. 2 mərtəbə qiyməti 28 manat budur. Bir də belə bir şey var. 4 mərtəbə qiyməti 45 manatdır. Belə bir yeni çaş qanaborlarımız gəlibdir. Bu model var. Qiyməti 20 manat. 6 çaşqa, 6 nəlbəki. Görünüş olarak yaxşıdır. Çay stekandı bu. Bu modeli var. Laf firmasının. 20 manatdır. Bu var. 6 rəngi də. Hərəsi bir rəngdir. Qiyməti 9 manat. İran istehsalı. Bir də bunun laf firması var. Qiyməti 15 manatdır. Lavınki. Bu model var. Hər üçün yaxşıdır. Bir kamerada nə dərəcədə yaxşı görünür bilmirəm. Bu zəridir, qaşıdır düşəndən deyil. Qiyməti 30 manatdır. Restoran üçün belə bir şey var. 6 ədəd, 6 çaşqa, 6 nəlbəki qiyməti 15 manat. Belə bir Versace-nin var. Qiyməti 28 manat. 6 armud üstəkən, 6 nəlbəki zəri getməyəndir. Bu zər görürsünüz, içdən işlənir. Bax bunlar. Şüşənin içindən işlənib bu zəri. Belə bir modelimiz var. Laf firmasının 6 armud üstəkən 6 nəlbəki qiyməti 15 manatdır. Bunlar var. Yeni gəlibdir. Nəzərinizə çatdırım. Görünüş olaraq yaxşıdır. Rəngi bozaran, saralan deyil. Yəni çox adam alır, bu gedir. Rəngi sonradan adi şüşə rəngini alır. Yox, bunlarda elə bir şey yox. Keyfiyyətli maldır. Qiyməti 15 manatdır. 6 çaşqa, 6 nəlbəki. 2 rüsumkada təklif olunur. Qızılı və qara rəngi. Belə bir çaşqa naborlarımız var. 6 çaşqa, 6 nəlbəki. Versace rüsumka qızılı. Versace rüsumka gümüşü və belə bir granit materialı var. 6 çaşqa, 6 nəlbəki qiyməti 28 manatdır.
Hörmətli izləyicilərimiz, belə bir salfet qabımız var. Versace. Qiyməti 5 manatdır. Bir dənəsi rəngi getməyəndir. Keyfiyyətli maldır. Ən çox satılan modellərdən biridir. Belə bir modelimiz gəlibdir. Yeni qiyməti 5 manatdır. Rəngi getməyəndir. Gördüyünüz kimi süprədə də çox qəşəng durur. Bir də onun qənd qabısı var. Qiyməti 5 manatdır. Varenya qabı. Hündürdür. Ayağı hündürdür. Yəni qiyməti bir dənəsi 3 manat 50 qəpikdir. Belə bir şey var. Çıxarda bilsəm. Cütü 6 manatdır. Parlaq maldır. Bir kamerada yenə deyirəm necə düşür bilmirəm amma parlaqlığına söz yoxdur. Belə də gördüyünüz kimi istədiyiniz növ. Məsəl üçün belə bir bronzu ayaqlı qənd qabı var. Qiyməti 12 manatdır. Belə bir şirniyyat qabı var. Qiyməti 15 manatdır. Qiyməti 15 manatdır. Qızılı və bronzu ayaqla təklif olunur klientlərimizə. Sadə ayaqla var. Qiyməti 7 manatdır. Sakura firması. Bronz ayağına meyvə qabı. Meyvə qabısı böyük ölçüdür. Yani 1-2 kilo meyvəni rahat şəkildə tutar. Qiyməti 18 manatdır. Yani mən sizə bir söz deyim. Hörmətli izləyicilər. Bu ayağla şu ayağın arasında fərq çoxdur. Məsələn bunun ayağı dəmirlə olan 12 manatdırsa şu ayağla klientlərimizə 6 manatdır. Belə bir modelimiz var. Qiyməti 7 manatdır cəmi. Belə bir ləpə qabı var. Qiyməti 8 manatdır. Belə bir ləpə qabı var. Balaca ölçü ağır material. Bunların bu göstərdiyimin ayağı yapışqanlı deyil. Sonradan yana yapışdırma deyil. Bu bütövdür. Qiyməti 7 manatdır. Bir də belə bir model var. Böyük ölçü ləpə qabı. İçində seksiyalar yerin görürsünüz. Qiyməti 12 manatdır cəmi. Belə bir modelimiz var. Meyvə qabı. Qiyməti 8 manatdır. Bayaq göstərdiyimin sadəsi. Ləpə qabısı yox, şirniyyat qabısı var. Qiyməti 7 manatdır. Belə bir çipsi qazan deyilən qazanlarımız gəlibdir. 3 dənəlidir. Qiyməti cəmi 9 manatdır. 3-ü bir yerdə. O qədər də böyük ölçü deyil. Yəni kiçik, normal ölçü belə deyim. Saxlamaq üçün superdir. Belə bir qırmızı axallı qazanlarımız gəlib 5 dənəli qiyməti cəmi 32 manat, 35 yox 32 manat. 5 ədədlidir. Belə bir modelimiz var, qiyməti 26 manat. Bir də Rusun belə bir modelləri gəlib təzə 3 dənəli qiyməti 36 manatdır. Belə bir modellər. Vedrə 16 litr qiyməti 20 manatdır. Bidon 3.5 litr qiyməti 13 manatdır. Nerjavik qazanlarımız Lepter firması 6 ədəddi qiyməti 150 manat maya dəyərinə verilir hal-hazırda. Bir də belə bir şey var. 5 dənəli. 5 yox. Estağfurullah. 6 dənəli qiyməti 90 manatdır. Hörmətli müştərilər, bunları çox adam soruşdu. Bunun böyük qazanı balaca ölçüdür. Yəni ən böyüyü tutumu 6 litrdir. Su tutumu ilə hesablayanda. Belə bir yeni krafin bakal dəstimiz gəlib. Bir krafin 6 bakal qiyməti cəmi 15 manatdır. Tort qabı yenidən gəldi. Qiyməti 17 manatdır. Bunun bu nahiyyəsi şüşədir. Burası plasmasdır. Bunu da deyim. Bilin. Böyük sakuranın meyvə qabısı qiyməti 10 manatdır. Belə bir pesok qabı gəlibdir. Qiyməti 18 manatdır. Bir də bunlar gördüyümüz bu çaydanlar Patsi firmasıdır. Türkiyə istehsalı. Təmiz türk malıdır. Qiyməti 50 manatı yox. Cəmi 42 manata endirmə düşübdür. Endirim, yəni bunlar bitənə qədər qüvvədədir. Də belə bir anabala çaydanlar gəlib yeni model. 3 rəngdə təklif olunur. Qiyməti 35 manatdır. Üstündəki rəngi getmir. Bənövşəyi qırmızı və göy rəngdə var hal-hazırda. 3 rəngin 3-ü də var. Başqa göstəriləsi bir şey qalmadı.
Əslində çox malı var. Belə bir tort qabı var. Qiyməti 5 manatdır. Bayaq mən sizə dedim, lavın çaşqı dəsti. Baxın, çaşqı, armudu stəkanı dəsti budur. Qiyməti 15 manatdır. Qaşıq vilka dəstlərimiz çeşid çoxalıb. İnşallah gələn dəfə bunları çəkim. Mən sizə göstərəcəm. Stəkanların əlbəkilər, yeni modelləri göstərəcəm. Borcamın elə bir qazanı var. Gələn inşallah videoda tam ətraflı məlumat verəcəm. Əslində baxanda burada xırda mallar gördüyünüz kimi nə qədər istəsəz var. Bunların hamısını bir-bir göstərsəm. Burada bir gün vaxt lazımdır bizə. Ona görə də gələn dəfə də çəkməyə bir şey saxlayıram. Qazan dəstlərimiz, məsəl üçün, yeni modellər gəlibdir. Başqa bir şey deməyə məncə ehtiyac yoxdur. Kanalımıza abunə olmağı unutmayın. Sağ olun.